Azərbaycan və Türkiyə arasında şəxsiyyət vəsiqəsi ilə gediş-gəlişin həyata keçirilməsi üçün texniki işlər davam etdirilir. Azərbaycanın Türkiyədəki səfiri Xəzər İbrahim Real TV-nin suallarını cavablandırıb. Tam dəqiq tarixini demək təbii ki, çətindir. Çünki imzalanan sənəddən sonra indi həm Türkiyə tərəfi, həm Azərbaycan tərəfi işlər aparır ki, müəyyən bir prosedurlar müəyyən olunsun. Çünki bunun texniki məqamları da var. Onlar bəlli olandan sonra da bəlliyə ən qısa bir zamanda o qüvvəyə minəcəkdir. Ona görə də hansısa bir konkret tarixi demək indi çətindir. Amma yenə də bu texniki işlər bitəndən sonra ən bir qısa zamanda fəaliyyətə başlayacaqdır. Səfir şəxsiyyət vəsiqəsi ilə Türkiyəyə gələcək Azərbaycan vətəndaşlarının burada qalması ilə bağlı müddətə dəyişiklik edilib edilməyəcəyi məsələsinə də toxundu. Bu sualın iki tərəfi var. Birincisi, bunun hüquqi tərəfi var. Təbii ki, əgər hansısa bir dövlət və burada biz qardaş Türkiyədən danışırıq, qərar verilibsə ki, bütün xaricdən gələn vətəndaşlar üçün müəyyən bir prosedurlar var. Təbii ki, bu hər kəsə etibar olunur, hər kəsə aiddir. Və əgər və nə zaman ki qüvvəyə minəndən sonra Türkiyə vətəndaşları Azərbaycana və Azərbaycan vətəndaşları Türkiyəyə şəxsiyyət vəsiqəsindən gələcəklərsə, təbii ki, o prosedurlarda heç bir dəyişiklik olmayacaq. Dəyişiklik sadəcə hansı sənədlə gediş-gəliş ilə bağlıdır. Amma, məsələnin qeyd etdiyim kimi, ikinci tərəfi də var. Türkiyə ilə Azərbaycan sadəcə iki dövlət, iki ayrı bir dövlət deyil. Eyni zamanda bizim qardaşlıq münasibətlərimiz də var. Ona görə də bu, siz dediyiniz oturum izni ilə bağlı və s. biz çalışırıq və Türkiyə tərəfi də bizə dəstək göstərir ki, biz vətəndaşlarımıza bu məsələlərdə mümkün dəstək göstərə bilək və onlar o sıxıntıları çəkməsinlər. Qeyd edim ki, ötən ilin avqust ayından etibarən Azərbaycan vətəndaşlarının Türkiyədə vizasız qalma müddəti 30 gündən 90 günə qaldırılıb.